BBC telekanalı xəbər verir ki, Londonda tədqiqat aparan alimlər arxeoloji qazıntılar zamanı neolit dövründə İngiltərədə yaşayan insanların cəsədlərinin qalıqlarının DNT analizlərini Avropanın digər yerlərində onların müasirlərinin aşkar edilən analoji tapıntıları ilə müqayisə ediblər. Məlum olub ki, həmin dövrdə Britaniya adasında məskunlaşan insanlar eramızdan əvvəl 4000-ci ildə Anadolu'dan gəliblər. Alimlər bildirirlər ki, o vaxtlar Avropaya köç edən bu insanlar köhnə qitədə kənd təsərrüfatının əsasını qoyublar. Onların bir qrupu Dunay çayı boyunca Mərkəzi Avropaya, digər hissəsi isə Aralıq dənizi ilə qərbə yollanıblar. Əvvəlcə Pireney yarımadasına gələn bu insanlar sonradan Fransaya, oradan isə Britaniya və Uels-ə gəliblər. Anadolu insanının DNT nümunələri Şotlandiyanın qərbində tapılan insan sümüklərində də aşkar olunub. London Milli Tarix Muzeyinin əməkdaşı Tom Bott bildirib ki, neolit dövrü əkinçi xalqlarının bu ərazilərə köç etməsindən sonra yerli ovçu Britaniyalıların izlərinə rast gəlmək olmur. Onun sözlərinə görə, neolit dövründə həmin qəbilələr sayca az olduğu üçün assimilyasiyaya məruz qalıblar.